Nedir Thanksgiving və bu haqqında məlumat almaq istəyirsiniz? Gəlin bugün bu videoda ondan danışaq. Herkese salamlar və bugün biz sizinlə Thanksgiving günü haqqında məlumat vermək istəyirəm və Thanksgiving günü barəsində danışmaq istəyirəm və nədir bu Thanksgiving və biz nəyə görə, yəni biz dedikdə Amerikanlılar nəyə görə bu Amerikanlılar ya Amerikadakılar nəyə görə bu bayramı keçirirlər? İki dənə yəni Kanadalılar da Thanksgiving keçirirlər, amma bugünkü mövzumuz Amerikanlıların Thanksgivingidir və bu barədə danışmaq istəyirəm. Və mövzuya başlamazdan əvvəl ilk öncə əgər kanalıma abunə yəni yeni videolardan xəbərdar olmaq istəyirsinizsə kanala abunə olmağı unutmayın və videonu bəyənsəz videonu bəyənməyi unutmayın. Gəlin başlayaq. Bugün sizə Amerikada Thanksgivingin necə keçirilməsi barədə danışacağım. Hətta nələrdən ibarətdir və necə olur, hər bir şeyi sizə izah eləmək istəyirəm. Hər Thanksgiving hər ilin noyabr ayının son həftəsinin 4-cü günü keçirilir və bundan sonra Black Friday gəlir. Keçən dəfə Halloween barədə video çəkdiyimdə sizə bildirdim ki, Halloween yəni il sonunun ən birinci bayramıdır və bundan sonra bayramlar başlayır yeni ilə qədər və Thanksgiving də ən böyük bayramlardan biridir və dövlət tərəfindən rəsmi olaraq qəbul olunmuş bayramdır. Və Thanksgiving günü bütün dostlar, qohumlar, yəni tanışlar bir-birinə qonaq edirlər və ən əsas yeməklər, müxtəlif yeməklər bişirirlər, şirniyyatlar bişirirlər, piroqlar bişirirlər, hətta balqabaqdan belə piroqlar bişirirlər. Yəni süfrə zəngin olur. Thanksgivingin əsas yeməyi, yəni main yeməyi də hinduşkadır və bunun rəmzi də elə hinduşkadır. Hər il Amerikan xalqı 50 milyona yaxın hinduşka, yəni hər Thanksgiving, normal bir Thanksgiving günündə 50 milyona yaxın hinduşkanı tükətir. Yəni 50 milyona yaxın hinduşka yeyir və bir uğurlu, yəni lucky hinduşka prezident tərəfindən bağışlanılır. Yəni bu Thanksgiving günü kəsilmir həmin hinduşka. Yəni həmin hinduşka bağışlanılır. Zulu sayın hinduşkalar ancaq bir hinduşka bağışlanacaq. Və görək necə keçirirlər və nədən yəni yaranıb bu bayram və kökü nədir? Necə keçiririk bu Thanksgiving'i? Bəzilərimiz New York'dakı Macy günü ilə keçiririk, Macy festivalı ilə keçiririk. Bəzilərimiz futbola, yəni bəzi Amerikanlılar bütün gün futbola baxmaqla keçirir, bəziləri dua eləməklə keçirir. Yəni hər şeyə Thanksgiving, hər şeyə təşəkkür eləməklə keçirir. Və nədir bu Thanksgiving və necə başlayıb? 1621-ci ildə Thanksgiving ilk dəfə Amerikan İngilis səyyahı və Amerikan yəni yerli hinduları ilə görüşüb Massachusetts ştatından başlayıb və gəmi ilə İngiltərədən Amerikaya köçüblər. Yəni köçüblər deyəndə gəliblər və burada bir ingilis dili bilən hindu ilə, daha doğrusu bir anlaya bilən hindu ilə qarşılaşıblar və bunlar 3 gün 3 gecə yemək, içmək, qonaqlıq olub və əsas da yeməkləri hinduşka olub. 3 gün 3 gecə. Təsəvvür edin, bu mənim olacağım bir yerdir. Yəni qonaqlıqları sevirəm, yəni təbii ki 3 gün 3 gecə mən orada iştirak edə bilərdim sevə-sevə. Və bunlar 3 gün 3 gecə yeyiblər, içiblər və bundan sonra 1621-ci ildən sonra hər ilin o noyabr ayının 3-cü həftəsinin 4-cü günü qeyd eləməyə başlayıblar və bundan sonra da Black Friday gəlir. Bundan sonra bu bayramı qeyd eləməyə başlayıblar və Amerikanın yerli bayramı kimi, yəni rəsmi bayramı kimi qeyd olunur. Normal Thanksgiving'də katoliklər çox dua eləyirlər və çox thanks Allaha da, yəni base, yəni başlanğıc o görüşdən, qonaqlıqdan olmasına baxmayaraq katoliklər hal-hazırda Allaha dua eləyərək, yəni Allaha şükür eləyərək keçirir və mən də bu bayramı qonaqlarımla, dostlarımla keçirəcəm inşallah və hinduşkamız təbii ki sağlıq olsun, süfrəmizdən əksik olmaz və dualarımızla keçirəcəyik. Dualarımız deyəndə şükrümüzlə, şükran günü, türklərin şükran günü kimi şükrümüzlə keçir, şükür eləyərək keçirəcəyik. Və sizə də bu bayramda əgər keçirəniniz varsa
təbii ki, Amerikada olanlar keçirəcək. Yəqin ki, Azərbaycanda da keçirəniniz varsa təbrik edirəm. Bir də ki, Amerikada hər kəs Şükran günündə, yəni Thanksgiving günündə hər kəs bir-birini təbrik eləyir. Kimsə atası, anası, yəni tələbədirsə, atası, anası uzaqdadırsa, babası uzaqdadırsa ona atkritka, yəni məktubca yazır əvvəlcədən və ya içinə hədiyyə qoyur, göndərir poçtla və poçtlar bu sezonda çox məşğul olurlar və bir-birinə hədiyyə gedib gəlməkdə. Yəni uzaqda yaşayanlar bir-birinə hədiyyə keçirir. Mən də yaşayışıma görə və bu günə kimi gəlib çıxdığıma görə şükür eləyəcəm. Yenə də eləyirəm. Sizi də təbrik eləyirəm. Qarşıdan gələn yeni ilinizi təbrik eləyirəm. Hələ yeni ildə də çox var, amma biz burada hiss eləyirik. Artıq yolkalar falan qoyublar. Belə, Thanksgiving barədə bir balaca məlumat vermək istədim. Növbəti videom inşallah Black Friday haqqında olacaq. Görək necə olur. Biraz onun haqqında ətraflı maraqlanıb, ətraflı video çəkəcəm. Videomu bəyəndinizsə bəyəndim tuşuna klikləməyi unutmayın. Çox sağ olun, özünüzə yaxşı baxın, hələlik.